ABŞ-da həkimlər xəstənin bədənindən tibb tarixində ən böyük dalağı çıxarıblar. Case Reports in Sungeri jurnalında yerləşdirilən məlumata əsasən, 44 yaşlı Amerikalı bu xəstəlikdən əziyyət çəkirdi. Bu zaman orqanizmdə immunitetin təmin olunmasında iştirak edən ağ qan hüceyrələrinin, limfositlərin miqdarı dayanmadan artmağa başlayır. Qeyd edilir ki, ABŞ sakininin qarın boşluğu 3 ay ərzində şişib. Müayinə zamanı kişinin dalağının patoloji böyüdüyü məlum olub. Belə ki, Amerikalının dalağının diametri 45 santimetr, çəkisi isə 12,14 kilograma qədər artıb. Halbuki bu orqanın çəkisi normal halda 140 qrama müvafiqdir. Dalaq kişinin ümumi çəkisinin 12 faizini təşkil edirdi.